Paytaxt sakini olan bir qadın bu ilin aprel ayında lambarda qızıl qoyaraq 280 manat pul götürüb. O cəmi 6 günə borcunu qaytarıb. Milli Az Xəzər TV-si nitadən bildirir ki, amma 7 aydır ki lambarda verdiyi qızılları geri ala bilmir. İlahə Nağıyeva iddia edir ki, o lambarda müvəqqəti girov kimi qızıl qoyaraq qarşılığında pul götürüb. Həmin pulu qısa müddət ərzində ödəsə də, indi qızıllarını geri ala bilmir. O qeyd edir ki, aprel ayının 20-də qızılona təhfil verib, 26-sı isə götürdüyü pulu geri ödəyib və qazalının qaytarılmasını istəyib. Məlumata görə həmin lombard əvvəllər paytaxtın Nəsimi rayonları arasında metronun Nəsimi stansiyasına yaxınlığında olub. Şikayətlərdən sonra oradan çıxıb metronun Nizami stansiyasına yaxınlığında yeni ofisə köçüblər. Biz də bu iddialarla bağlı həmin ofisə getdik. Qapılar bağlı, telefonlara isə cavab verən olmadığı üçün çəhdlərimiz yarımçıq qaldı. İndi İlahə Nağıyeva adiətə qurumlardan kömək istəyir.